Ağsafa rayonunda 35 yaşlı qadın naməlum şəraitdə ölüb. Hadisə Dağkəsəmən kəndində qeydə alınıb. 1988-ci il təvəllüdlü Günel Məmmədovanın meydi müayinə olunması üçün məhkəmə tibbi ekspertizə aparılıb, onun ölüm səbəbləri araşdırılır. Bakının Binəqədi rayonu rəisində yerləşən gözəllik salonlarının birində isə 1986-cı il təvəllüdlü Aygün Yusifovanın ölməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. İlkin araşdırma zamanı 1980-ci il təvəllüdlü İsfəhil Yusifovun şəxsə münasibətlər zəmrində aralarında aralarında mübahisə zamanı arvadı Aygün Yusifovaya kəsici deşici alətlə xəsarət etməklə qəsdən öldürülməsinə əsaslı şübhələr məynedilib. Hadisədən sonra İsrafil Yusifov könüllü olaraq istindaqa təslim olub. Faqla bağlı cinayət işi başlanılıb.